Ağlar insan. Ağlar insan onda əgər ürək varsa. Ağlar insan insanlığı anlayarsa. O zaman ki məzlumların naləsindən naləsini calayarsa. Batil durub insanları haqqa görə qınayarsa. Ləyaqətsiz, ləyaqətli insanları danlayarsa ağlar insan. Ağlar insan bir yetimin fəryadına qulaq versə, bir xəstənin möhtazlığını dərk edərsə, bir fəqirin naləsini eşidərsə ağlar insan. Ağlar insan vətənini talan görə, torpağını düşmənlərin tapdağında viran görə, anaları, bacıları gözü yaşlı nalan görə, namusunu yaşamaq üçün satan görə ağlar insan. Ağlar insan vətənindən İraq düşən qaçqınlara, ağlar insan öz evindən, eşiyindən uzaq düşən köçkünlərə, deyər mənim əzizlərim, niyə qaldıq bu günlərə? Ağlar insan. Ağlar insan nadanlığa, cəhalətə, məyus olmuş ədalətə, izi tozu bilinməyən sədaqətə, millətlərin arasında baş qaldıran ədavətə, bir qardaşın qardaşına bəslədiyi küdurətə, əldən getmiş, itirilmiş pak ismətə, şəhid vermiş, amma daim rəqs eləyən, mahnı deyən bu millətə ağlar insan. Ağlar insan vətənindən uzaqlarda qəribdirsə, doğmasını, öz yurdunu özləyirsə, zamanının sahibini gözləyirsə, bu səbəbdən seyyidini ağlar görsə, ağlar insan, ağlar insan. Salamat edin.